Ey insan, mən səni bir nəhayət, nəhayətsiz ləzzət üçün yaratmışam. Bu sənin yaradılışın məqsədidir. Sən özün müəyyən eləyib seçmirsən məqsədi. Mən səni yaratmışam. Bu məqsəd üçün necə maşını yaradan maşına seçim imkanı vermir ki, ay maşın, sən təyyarə olacaqsan, yoxsa maşın. Maşının bütün quruluşu, varlığı o məqsədə uyğun yaradılıb və artıq o məqsədə doğru hərəkət eləməlidir. İnsan yaradan tərəfindən bəlli olmuş bir məqsədə uyğun yaradılıb və o məqsədə doğru hərəkət eləməlidir. Və indi gəlirik öz bəhsimizin üstünə. Və bütün çətinliklərlə mübarizə ki, danışdıq 15 gün, nəfslə mübarizə, bütün bu mübarizəni o hədəfə uyğunlaşdırmalısan, o hədəfə aparıb bağlamalısan. Və indi gəldik, çıxdıq bəhsin məğzinə, özünə, həqiqətinə. Bu ayəni bəlkə də yorulduz eşitməkdən. Ya eyyuhəl insan, innəkə qadihun ilə rabbikə kədhən fəmülaqih. Ey insan, sən Rəbbüvə doğru keşməkeşli yol gedirsən, çətin, ağır yol gedirsən, fəmülaqih, ondan görüşəcəksin. Yəni, bu mübarizəni, əzab, əziyyəti o mülaqihə bağla, o görüşə bağla. Bunlar hamısı onun müqəddiməsi olsun. Nəfslə mübarizə bu hədəfdən ayrı olsa mənasızdır. Bu hədəfdən ayrı olsa xeyirləri olacaq, amma boş xeyirlərdir. Məqsədə bağlanmalıdır. Hədəfi tanı və hər işi o hədəfin xeyrinə elə. Çox ləzzətli bir hədəfdir bizim yaradılış hədəfimiz. Biz otursaq, düşünsək, ağlımıza batar, valla. Ağlımıza batar, çətin baş anlaşılmayan bir şey yoxdur. Ona görə Allah deyir, hara gedirsiniz, Quranda deyir. Hara gedirsiniz, nəyini qoyub hara gedirsiniz? Yəni, sübut olunmadı ki, bu dünya sənin üçün çox aşağıdır. Dahi olmaq lazımdır. Başını qaldır bu dünyaya, bax, bunun reallıqlarını gördünən, bura mənim yerimdir, bura hara, mən hara. Mən heç nəyə qanı olmuram, burada nə var mənə verirlər, görürəm ki, bu azdır, bu mən sonsuz ləzzət üçün yaranmışam. Sadəcə, valla, düşünməyə qoymurlar, ey cəmatı. Dünyanı elə qurublar ki, düşünməyə vaxt verməyin. Musiqi ilə, eşişrət ilə, haramla, fəsadla qarışdırın, informasiyanın çoxluğu ilə. Qoymayın bu bir özünə gəlsin, 5 dəqiqə otursun, baxsın, düşünsün. Düşünsə tapacaq, qoymurlar düşünməyə. Hər şey ilə tənzimlilər ki, düşünməsin, düşünməyə fürsət olmasın. Dünya bütün, bax, bunun üzərindədir. İnsan Allahla görüşəcək bir gün. Allahla görüşən anda məstlik başlayacaq, məst olacaq. Məstliyi necə təsəvvür edirsiniz? Necə təsəvvür edirsiniz? İnsan məst olacaq, məstlik başladı və salam, əbədi olaraq məst olacaq, əbədi olaraq. Allahla görüşdün, keyf başladı, məst hala düşür, ruhu məstlikdir bu. İləl, əbəd davam edir bu məstlik, bu məstlikdən ayılmaq yoxdur. Bax, bu bizim yaradılış məqsədimiz. Həyəcan, keyf, mən bu sözlərdən üzr istəyirəm, istifadə edirəm, amma elə keyf ancaq harama aid deyil ki, keyfdən danışacağım, həqiqi keyfdən. Qovuşdun ona keyf başlayır, arta-arta gedir, arta-arta gedir, həyəcan artır, həyəcan artır, ləzzət artır, bitib tükənmir. Bugün ki ləzzəti baxsan, dünənki ilə müqayisə edirsən cənnətdə, deyirsən, dünənki heç nə idi. İndi deyirsən, ən alisi budur, səhərki bundan da artıq su. Axı, Allah bir nəhayətdir, haradasa bitmir. Odur ki, bu ləzzət də bitmir. Bax, bu ali məqsəd üçün biz yaranmışıq. Gör, nəyi nəyə dəyişir insanlar. Gör, nəyi nəyə dəyişir. Əgər başa düşsün bu məqsədi, özü öldürərsən onun üçün. Əgər o məqsədin aliliyini başa düşsün, bütün əməlləri az biləcəksən, əməlləri görə xəcalət çəkəcəksən ki, bu əməlin qarşılığı budur, onda da məğrur olmayacaqsan. Məğrur olan məqsədi tanımayan adamlardır. O ləzzəti başa düşən adam əziyyət çəkdiyicə daha da utanır ki, bu idi, yəni bu əziyyəti onu verirlər. Bu əməl hara, ləzzət hara. Bu hədəfi tanısan gecə gözlə yuxu getməyəcək, necə bəzilərin gözündə yuxu getmir. Bu hədəf elə hədəfdir, bu hərarət salır rəyə, insanı gecənin yarısında yuxudan oyadır.
O hədəfi arzulayır insan. Təzdən yatır, təzdən durur, yenə o hədəfi arzulayır. Dəli divanə eləyir insanı, yəni ağıllı eləyir insanı. Dəli divanəni ağıllı kimi tərcümə elə. İnsanı ağıllı eləyir, yəni insanı dəli eləyir. Bu məqsəd belə bir məqsəddir ki, insanın dincliyini əlindən alır, amma ləzzət verir. Həyatının hər anına, hər dəqiqəsinə ləzzət verir. Vecinə deyir ondan sonra ki, bu dünyanı kim yedi apardı? Amma dünyasını abad eləyir. Qoymur haqqını alsınlar. Çünki bu dünya abad olmadan ora abad olmayacaq. Qəribə bir düstur müəyyən eləyir. Dünya gözündən düşəcək o hədəfi. Başa düşsün. Dünya da özünü bəziyəcək, gələcək, səni azdırma, sən də güləcəksən. Əl-əl-əssalam kimi. Qarri-qeyri, get başqasını Allah deyirdi. Mən Allahdacaqsan. Mən ki, o hədəfi tanımışam, o hədəfin hərarəti düşüb qəlbimə. Dünya nə qədər özünü bəzəsə, nə xeyri var mənim üçün? Bu hədəf üçün yaranmışsan və bu hədəfə çatmağın yeganə yolu Yeganə yolu nəfslə mübarizədir. Bu Ramazan ayında əvvəl Allahdan istəyin, xahiş eləyin, dua eləyin, mənim üçün də öz üstündə. Allahdan dua eləyin ki, hədəfin çirinliyini, hədəfin gözəlliyini bizə başa salsın. Bunu istəyin, valla. Lütf eləsin də danışmaqla yox, bir od salsın ürəyimizə. Lütf eləsin. Nə bilim, istəyimizə baxsın, lütf eləsin. Ki, bu hədəfin hərarətini bizə dadtırsın. Elə ki, anladıq o hədəfi, anladıq. Bizi başa salırlar ki, o binəhayət ləzzətə çatmaq üçün dünyada bəzi xoşluqlardan keçməlisən. Deyirsən, baş üstə, 2.50 razıyam. Demirsən, orucluq gəldi. Belə demirsən. Elə ki, məqsədin ləzzəti datdın indidən, təsəvvür elədin ki, o nədir, ondan sonra deyirlər ki, bax, ona çatmaq üçün bəzi xırda xoşluqlar var, keçməlisən. Deyirsən, baş üstə, tam razıyam, mütiyəm, itayət eləyirəm, nə əmr eləyirsiniz, buyurun. Sən bəzi istəklər və yox deməlisən. Əgər hədəfin əzəmətini başa düşsün, canı dildən hə deyəcəksən Allahın əmrinə. Allahla hamı görüşəcək. Hamı görüşəcək. Amma hərə bir cür görüşəcək. Allah eyni zamanda biri ilə görüşəndə qəzəbli. Mən xahiş edirəm sözümü birbaşa mənada qəbul eləməyin. Da bunlar yəqin aydındır da mən hər dəfə izah verməyim ki, bəzi sözlər məcazi anlamdadır. Allahın üzü yoxdur ki, deyə qəzəbli üz alır. Amma Allahın qəzəbini görür bəzi insan ancaq qiyamətdə. Yəni Allahı qəzəbli sifəti ilə mülaqat eləyir Allahla, Allahla görüşür. Bəziləri qəzəbli görür, bəzilərinə təbəssüm eləyir, bəzilərini bağrına basır, bəzisinə deyir, də bağışladım, ged, eyb yoxdur. Bəzisi ilə fəxr eləyir və s. Hərə ilə bir cür görüşür. Hərəsi ilə bir cür görüşür. O görüşün əzəmətinə diqqət eləsək, ki, nə böyük əzəməti var, nə böyük şirinliyi var, o zaman bir zal yox, bütün dünya dursa, bizə alqışlasa, bizim üçün kiçik olacaq o şey. Məni Allah alqışlasın. O məni ağuşun açsın ki, gəl, səni qəbul elədim, səni qarşıladım. Bu hədəfi indidən başa düşsək, onda ucuz-ucuz şeylər bizə aldatmayacaq. Biz bir gün onsuz da başa düşəcəyik qiyamətdə ki, vay, boş şeylər imiş özümüzü alladırdıq. Amma onda gec olacaq. Onda gec olacaq. O hədəfə necə çataq? O məqsədə necə çataq? Mübarizə aparaq. Bax, indi də sözümün əsas nöqtəsinə gəldim. Bunu da deyim, izah eləyim, sözümü tamamlayayım. Mən sənə çatmaq üçün, yəni məqsədimə çatmaq üçün, Özümlə mübarizə aparmalıyam, nəfsimlə mübarizə aparmalıyam. Necə mübarizə aparım? Necə mübarizə aparım? Necə mübarizə aparım? Yəni, oturum proqram tutum özümə ki, filan şeylərlə mübarizə aparmalıyam. Oturum proqram tutum. Yox. Mən bir də deyirəm, Allaha çatmaq mənim yaradılış məqsədimdir.
Məqsədə çatmağın yolu özümlə mübarizə aparmağımdır. Necə mübarizə aparım? Oturum özüm üçün proqram tutum ki, mən filan-filan şeyləri istəyirəm, onlarla mübarizə aparım. Xeyr. Axı, məqsəd özünlə mübarizədir. Mən istəyirəm proqram tərtib eləyim, yenə də axı proqramı özün tərtib elədin, yenə də mən qarışdı işə, gərək mən olmasın. Mən istəyirəm proqram tərtib eləyim, nəfsimlə mübarizə aparım, cümlə mənlə başladı, olmadı. Axı, qərardır sən özünlə mübarizə aparasan, öz nəfsünlə mübarizə aparasan, özün istəyən kimi mübarizə aparmayacaqsan, mübarizəni də o müəyyən eləyəcək. Bax, əsas sözə bugün gəldi, çatdı. Məqsəd bu, mənlə mübarizə aparmaqdırsa, mən istədiyim kimi mübarizə olmayacaq. Elə ilkin addımdan o məni vuran budur ki, mübarizə proqramın o təqdim eləyəcək. Əvvəldən onun istəyinlə başlayacaq yol. Hətta mübarizə də sənin istəyib uyğun olmayacaq. Kaş bunu hamı lazım olduğu kimi başa düşərdi. Qərar budur ki, özünlə mübarizə aparasan, ona görə də özün istəyən kimi mübarizə apara bilməzsən. Çünki bu mübarizə olmadı. Burada da öz var, mən var, mən istəyirəm ki, belə mübarizə aparım. Odur ki, yolda Allah müəyyən eləyəcək. Allahla bilirsiniz kimlər görüşəcək? O insanlar ki, məndən əsər əlamət yoxdur. O kəslər görüşəcək.